Hadisə mən yatmışdım gün orta etdi, vaxt etdi da, axşam tərəfi. Yatmışdım, bir səsə oyandım. Yoldaşım da evdə mətbaxda yemək şirirdi. Bir gün partlayı səsi duydum, gördüm bütün aləm dəyibdir. Uşaqlara fazla xəstəxan ya. Sifətlər yan, atam da. Azım oğlu oğlu. Qaz sızmadan oldu. Qazdan oldu. Sizin evdə qaz var da? Bizim evdə yox, qonşudan oldu. Yox, yox, təzə fikirdir. O, heç, qalan yoxdur. Mən elə dünən dedim ki, nəsə olacaq? Dünə axşam evdə dedim, qazı yiyə, dün nəsə olacaq? Yox, elə bir ki, rəhmət almışdı. O evdə yaşayış yoxdur mu? Yox, elə işləyirlər. Evdə, oteldir. Patlayış otelde orada. Yok, orada işleyirdiler abi. Bizim turbamız kişiydi abi. Patlayış otelde başlıyor. Yok, yok, yok.